Uzun saçlı gəlinciklər uşaqlar üçün ciddi təhlükə yarada bilər. Bunu Rusiya Uşaq Elmi Tədqiqat Klinik İnstitutunun pediatri Yekaterina Pasnova bildirib. O qeyd edib ki, uşaqlar gəlinciklərin başından qopan uzun saç tellərini uda bilər. Əgər bu tellər kifayət qədər uzun və qalındırsa, o zaman uşaqda boğulma olur. Pediatr uşaq oyuncaqlarının, eləcə də aksesuarlarının vəziyyətinə nəzarət etməyi tövsiyə edib. O uşaqlara daha çox qısa saçlı gəlinciklər almağı məsləhət görüb.